Ermenistan silahlı kuvvetlerinin döyüş aktivliğinin karşısına almak, mülki ahalinin terbiyesizliğini temin etmek maksadıyla Azerbaycan ordusunun komandanlığı tarafından koşullarımızın bütün cephe boyu ek hücum əməliyyatına başlaması barədə karar verilmiştir. Şuşa rayon 24 nömrəli Ümumi Orta Məktəbin Şəhid Adil İbrahimov adına 6-cı sinif şagirdi Ələkbərli Şəfəq. Famil Ağahəmədoğlu Əhmədzadə 23 sentyabr 1975-ci ildə Bakı şəhəri Xətai rayonunda dünyaya göz açmışdır. Famil 27 sentyabr 2020-ci ildə vətən müharibəsi başlaması ilə könüllü olaraq ordu sıralarına yazılmışdır. Oktyabrın 13-dən 14-dünə keçən gecə Talış kəndi və Su Qovuşanda gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Şəhid Əhmədzadə Familin nəşi 3 noyabr tarixində əvvəlcə yaşadığı evə, daha sonra İsmaili rayonu Şəhidlər Xiyabanına gətirilərək şəhər sakinlərinin izdihamlı yürüyüşü ilə təntənəli sürətdə dəfn edilmişdir. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçusu Əhmədzadə Famil Ağahəmədoğlu ölümündən sonra Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə 15 dekabr 2020-ci il vətən uğrunda medalı, 18 dekabr 2020-ci il döyüşdə fərqlənməyə görə medalı, 24 iyun 2021-ci il Su Qovuşanın azad olunmasına görə medalı ilə təltif edilib. Allah rəhmət etsin. Şuşa rayon 24 nömrəli Ümumi Orta Məktəbin Şəhid Adil İbrahimov adına 6-cı sinif şagirdi Nuray Babazadə, Şəhid Abbasov Davud Yalçınoğlu 1999-cu il noyabrın 19-da Cəllabad rayonunun Səbrabad kəndində Yalçın və Vəsilə Abbasovların ailəsində anadan olub. 2007-2018-ci illərdə Uzuntəpə kənd tam orta məktəbində təhsil alıb. Davud Abbasov 2018-2020-ci illərdə Dövlət Sərhəd Xidmətinin sıralarında müddətli həqiqi hərbi xidmətdə olub. 2020-ci ildən isə kiçik gizir hərbi rütbəsində xidmət edirdi. Azərbaycan ordusunun sərhəd qoşunlarının kiçik gizir olan Davud Abbasov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycan ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Cəbrayılın azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Davud Abbasov oktyabrın 16-sında Cəbrayıl döyüşləri zamanı şəhid olub. Cəllabad rayonunun Səbrabad kəndində dəfn olunub. Azərbaycan ərazilərinin işğaldan azad olunması zamanı döyüş tapşırıqlarını yerinə yetirən zaman cəsarət göstərdiyinə, habelə qətiyyətlə addımlar nümayiş etdiyinə görə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamına əsasən döyüşdə fərqlənməyə görə Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilib. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şuşa rayon 24 nömrəli Ümumi Orta Məktəbin Şəhid Adil İbrahimov adına olan sinifin 6-cı sinif şagirdi İspəndiyarlı Rəvan Cavidan Mirzə Ağaoğlu Ağayev 2001-ci il iyunun 16-sında Bakı şəhərində anadan olub, subay idi. Cavidan Ağayev 2020-ci ildən Azərbaycan Silahlı Qüvvələrinin ən sayılı hərbi hissəsində müddətli həqiqi hərbi xidmətdə idi. Azərbaycan ordusunun əsgəri olan Cavidan Ağayev 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan əraziləri azad edilməsi üçün başlanan vətən müharibəsində savaşı. Cavidan Ağayev Ağdam Xocavənd istiqamətində şəhid olur. Oktyabrın 2-sində Bakı şəhərinin Badamdar qəbirstanlığında dəfn olur. Prezidentimizin sərəncamına əsasən vətən uğrunda Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilir. Şuşa rayon 24 nömrəli Ümumi Orta Məktəbin Şəhid Xudayar Yusifzadə adına olan sinifinin 8-ci sinif şagirdi İspəndiyarlı Nurayna Elman Telmanoğlu Babayev 1 noyabr 1994-cü ildə Oğuz rayonunun Padar kəndində anadan olub. Ailəli idi, iki övladı yadigar qaldı.
Elman Babayev 2013-2014-cü illərdə Azərbaycan Silahlı Qüvvələrində müddətli həqiqi hərbi xidmət keçmişdir. Azərbaycan Silahlı Qüvvələrinin müddətli həqiqi hərbi xidmət, hərbi qulluqçusu olan Elman Babayev 2020-ci il sentyabrın 27-sində Azərbaycan və Ermənistan arasında başlanan 2-ci Qarabağ müharibəsi zamanı Murovdağ döyüşlərində savaşıb. Elman Babayev sentyabrın 29-da Murovdağ döyüşlərində qəhrəmancasına vuruşaraq şəhid olmuşdu. Elman Babayev oktyabrın 4-də Oğuz Şəhidlər Xiyabanında dəfn olunmuşdu. Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamına əsasən vətən uğrunda Kəlbəcər məzad olunmasına görə hərbi xidmətlərə görə medalları ilə təltif edilib. Allah rəhmət etsin. Yeah.